Salam, hər vaxtınız xeyir olsun, əziz dostlarım. Hər kəsi salamlayıram, salam, hər kəsə uğurlar diləyirəm. Dostlar, Kərpənəng verilişi artıq başladı. Yadınızdadırsa, bizim daimi tamaşaçılarımız yadınızdadır. Yəqin ki, biz cümə günü bir dostumuzla oyunumuz yarımçıq qaldı. Yəni, belə ki, açar sualımızı verdik, cavablandırdı. Amma vaxtımız bitdiyi üçün o dostumuza dedik ki, bazar ertəsi səninlə əlaqə saxlayacaq, ilk yarışmaçımız sən olacaqsan. Deməli, əziz dostlarım, indi Fatimə qızımızla əməkdaşımız əlaqə saxlayacaq, qoşulacaq qızımız efirə, efirə qoşulacaq və oyunumuzu onunla davam etdirəcəyik. Bölmələrimizə keçid alacaq təbii ki, bölmələrimizdən baxacaq çərpənəngimiz hansı bölməni seçsə, o bölməyə əsasən hazırlanan sualları mən ünvanlayacam. Fatimə qızımız əgər cavablandırmağı bacarsa, qalib olacaq. Digər yarışmaq istəyən dostlarımı siz gözləyirsiniz Fatimə ilə danışdıqdan sonra. Artıq təyin etdikdən sonra qalib olacaq, yoxsa olmayacaq. Daha sonra mən artıq növbəti açar sualımızı səsləndirəcəm və siz də eyni ilə 9102 nömrəsinə yazıb göndərəcəksiniz cavab variantını və təbii ki, istəyəcəksiniz hər kəs iştirak eləsin təbii, düzdür dostlar, ona görə də gözləyin. Fatimə qızımız artıq xəttədir, düzdür? Alo. Alo. Salam Fatimə, necəsən? Yaxşıyam. Tək yaxşı ol. Cümə günü həyəcanlıydın. O həyəcanı kənarlaşdıra bildin? Bəli. Afərin sənə. İndi bölmələrimiz gələcək Fatimə. Baxaq sənin üçün hansısı bölmə seçiləcək. Tarixi yerlər və abidələr bölməsi seçildi dostum. Mən sənə uğurlar diləyirəm. İstəyirəm ilk sualımız gəlsin ekrana. Sualımız belədir. Sultan Əhməd məscidi hansı ölkədədir? Misirdə yoxsa Türkiyədə? Sultan Əhməd məscidi hansı ölkədədir? Türkiyədə yoxsa Misirdə? Türkiyədə. Türkiyədə. Dəqiq? Bəli. Qəbul edeyim? Bəli. Baxırıq ekrana. Aferin, doğru cavabdır. Mən səni ürəkdən təbrik edirəm Fatimə. İndi ikinci sualımız gələcək. İkinci sualımızı doğru cavablandırsan, üçüncü sualımıza keçid alacaq. Sualımız belədir. Qız qalasının hündürlüyü neçə metrdir? 28 metr yoxsa 48 metr? Bu sualın cavabını yəqin ki, bilirsən. Həm, Fatimə? Qız qalasının hündürlüyü 28 metrdir yoxsa 48 metr? 48 metr. 48 metr. Baxaq ekrana, doğru cavabdır. Xeyr, dostum, çox əfsuslar olsun. 28 metrdir, amma sən 48 dedin. Əsas odur ki, Fatimə, sən öyrəndin bunu. Düzdür, dostum, əgər bilmirdinsə, bəlkə də həyəcanlandın, doğru cavab variantını seçmədin. Əsas odur ki, üzülmə, gələn verişlərimizin birində təbii ki, yenidən bizim verişimizə qoşula bilərsən. Hə, uşaqlar, açar sualımız gəlsin, hər kəs gəlsin deyir. O zaman açar sualımızı istəyirəm, gəlsin ekrana. Açar sualımız belədir. Uşaqların beynəlxalq müdafiəsi günü nə vaxt qeyd olunur? 1 iyunda yoxsa 1 iyulda? Hansı variant doğrudursa, bax elə o variantı 9102 nömrəsinə yazıb göndərmək lazımdır. Özü də tez bir şəkildə gözləmək lazımdır. 055, 070 və 077 abunəçiləri 9102 nömrəsi sizin ixtiyarınızdadır. Buyurun, cavab variantınızı yazın, göndərin. Uşaqların beynəlxalq müdafiəsi günü nə vaxt qeyd olunur? 1 iyul tarixində, yoxsa 1 iyun tarixində? Fikirləşməyə ehtiyac varsa, fikirləşin. Mən düşünürəm ki, fikirləşməyə ehtiyac yoxdur. O zaman vaxt itirməyin, tez bir şəkildə yazın, göndərin, çünki vaxtımız gedir. Az sonra növbəti yarışmaçımızla həm söhbət olacağım. Hə, uşaqlar. Uşaqlar, uşaqlar, uşaq heç bir sözlə ifadə edilməyən və dəyəri heç nə ilə ölçülməyən əvəzsiz bir varlıqdır. Uşaqlar, bir bilsəz, biz sizi nə qədər çox istəyirik. Həqiqətən də uşaqları istəməyən insan yoxdur məncə. Uşaqlar, necə deyim, hər ailənin bəzəyidir, yaraşığıdır. Uşaqlarsız evin heç bir marağı olmaz. Bütün evlərdən bax, uşaqların səsi gəlsin, uşaqlar oynasın. Təbii ki, uşaqlar həm də bir dövlətin, bir millətin sabahıdır, gələcəyidir. Uşaqlarımız
savadlıdır, biliklidir, düzdür dostlar. Özünüzə güvenirsiniz. Eğer yarışmamızda iştirak etmək istəyirsinizsə, 9102 nömrəsinə bu sualımızın cevabını yazıb göndərə bilərsiniz. Bir daha sualımızı səsləndirirəm. Uşaqların beynəlxalq müdafiəsi günü nə vaxt qeyd olunur? 1 iyulda yoxsa 1 iyunda? Vaxtımız gedir. Baxaq, növbəti yarışmaçımız kim olacaq? Gözləyirik hələ kim? Baxaq, kim tez bir şəkildə bu sualın cavabını doğru şəkildə yazıb göndərəcək? Uşaqların beynəlxalq müdafiəsi günü nə vaxt qeyd olunur? 1 iyulda yoxsa 1 iyunda? Hə, uşaqlar, bilirsiniz də? Hansı tarixdən söhbət gedir? 1 iyuldan yoxsa 1 iyundan? Yazıb göndərə bilərsiniz. 9102 nömrəsi. SMS nömrəmizdir. SMS-lə ilə bu sualın cavabını 9102 nömrəsinə yazıb göndərmək lazımdır ki, siz də yarışmamızda iştirak eləyə biləsiniz. Gözləyirik hələ ki. Açar sualımızın cavabını yazıb göndərdikdən sonra dostlar, efirə qoşulacaq dostumuz üçün bölmələrimiz gələcək. İlk olaraq təbii açar sualı cavablandıracaq. Daha sonra gələcək bölmələrimiz 5 bölməmiz olacaq. 5 bölməmizdən birini çərpələngimiz təyin eləyəcək. Təyin olunan bölməyə əsasən hazırlanan suallar ki var. 3 sualdan söhbət gedir dostlar. Narahat olmayın. 3 sual var. 3 sualın 3-ünü də doğru şəkildə cavablandıran dostumuz qalib olur verilişimizdə. Qaliblərimiz də təbii ki, hədiyə qazanır. Növbəti yarışmaçımız kim olacaq? Baxaq, neçə yarışı var dostumuzun? Necə yarışacaq? Haradan yazıb göndərəcək bizə? Az sonra, az sonra təbii ki, eşitəcəyik, həm söhbət olduqdan sonra məlumatımız olacaq. Kim olacaq yarışmaçımız? Hə, artıq bu sualımız üçün nəzərdə tutulan vaxtımız bitdi. Mən istəyirəm, özür istəyirəm, Albina qızımızı salamlayayım. Albina, salam. Salam. Necəsən? Yaxşıyam, siz necəsiniz? Yaxşıyam, canım. Çox sağ ol. Qusardan yazıb göndərmirsən bizə, doğrudur. Bəli. Qusardan bizi izləyən bütün dostlarımıza salamlar göndərirəm buradan, fürsətdən istifadə edib. Albina, de görüm, uşaqların beynəlxalq müdafiəsi günü 1 iyunda qeyd olunur, yoxsa 1 iyulda? 1 iyunda. 1 iyunda. Baxırıq ekrana. Aferin dostum, təbrik eləyirəm. Təbii ki, doğru cavabı yazıb göndərmişsən. İndi bölmələrimiz gələcək. Baxaq, sənin üçün hansı bölməmiz seçildi? Dünya görüşü bölməsi seçildi, Albina. Sənə Bəli. Kimsə kömək eləyəcək? Xeyr. Özün yarışacaqsan. Bəli. Aferin, mən sənə uğurlar diləyirəm, dostum. Sualımızı səsləndirirəm. Karatenin vətəni hansı ölkədir? Çin yoxsa Yaponiya? Yaponiya. Yaponiya. Bunu dəqiq bilirsən. Düşünməyə ehtiyac yoxdur, hə? Bəli. Qəbul eləyirəm o zaman. Baxırıq ekrana. Baxırıq, baxırıq, baxırıq. Aferin, doğru cavabdır. Yaponiyada. Karatenin vətəni Yaponiyadır. İkinci sualımız gəlsin. Diqqətli ol. Albina, 3 sualı doğru cavablandırsan, qalib olacaqsan və təbii ki, hədiyə qazanacaqsan. Növbəti sualımız gəlsin. İkinci sualımız belədir. Ludwig van Beethoven kimdir? Bəstəkar yoxsa müğənni? Bəstəkar. Bəstəkar. Çox sadə sualdır, deyilmi? Bəli. Fikirləşməyə ehtiyac belə yoxdur. Baxırıq ekrana.
Bəstəkar deyir dostumuz, doğru cavabdır. Aferin, doğru cavabdır, əlbəttə ki. Ona görə də uşaqlar, heç kəs çəkinməsiz. Görürsünüz ki, suallar çətin deyil. Üçüncü sualımız gəlsin. Üçüncü sualımızı da doğru cavablandırsa, Albina qalib olacaq. Sualımız belədir. Dünyanın ən böyük adasıdır, Albina. Grenlandiya yoxsa Madagaskar? Hə, uşaqlar, bu sualımızı indi Albina cavablandıracaq. Mən bu arada istəyirəm ki, sizə səslənim. Albina qızımız fikirləşənə dək. Yəni, bax, uşaqlar, siz də əgər çərpələng verilişində iştirak etmək istəyirsinizsə, çəkinməyin. Çünki izlədiyiniz kimi dostlarımız çətinlik çəkmirlər. Əgər çətinlik çəkəcəyinizi düşünürsünüzsə, əgər belə bir hal varsa, yəni, ola bilər, daxilən düşünərsiniz ki, yox, mən çətinlik çəkərəm, həyəcanlanaram, səhv cavab verərəm. O zaman ailə üzvlərinizdən kimlərsə sizin ətrafınızda olsun, mütləq şəkildə mən hər zaman vurğulayıram. Çünki ola bilər, onlar sizə istiqamət verərlər, sizə kömək eləyərlər, mənəvi dəstək olarlar. Ona görə də çəkinməyin. Hə, Albina, bəli. Dünyanın ən böyük adası Grenlandiyadır yoxsa Madagaskar? Madagaskar. Baxırıq ekrana. Madagaskar səhv cavab variantı idi, Albina. Çox əfsuslar olsun. Sən doğru cavab variantını seçmədiyin üçün sənlə sağollaşırıq. Hədiyə qazana bilmədin, amma digər verilişlərimizdə yenidən qoşula bilərsən, dostum. Növbəti açar sualımız gəlsin. Dostlarımız səbirsizliklə gözləyirlər. Sizi çox intizarədə saxlamaq istəmirik. Açar sualımız istəyirəm gəlsin. Çərpələngimiz gətir sualımızı. Sualımız belədir. Səhrada ən çox rast gəlinən bitki kaktusdur yoxsa qamış? Hansı variant doğrudur? Fikirləşirsiniz, fikirləşə bilərsiniz, amma unutmayın. Cəld bir şəkildə yazın, göndərin. Hə, uşaqlar, kaktus yoxsa qamış səhrada ən çox rast gəlinən bitkidir. Səhrada ən çox rast gəlinən bitki hansıdır, kaktus yoxsa qamış? Uşaqlar, özü də ki, bölmələrimiz gəldikdən sonra, yəni bölmələrimizin hər birinə aid 3 sual tərtib olunub, bildiyiniz kimi hər zaman deyirəm, suallarımızın hər birinə vaxt qoyulur. Çünki bəzən olur ki, dostlarımız kimsə çox düşünürdü, biz cavabı ala bilmirik onlardan. Elə vaxt olur ki, dostlarımız az düşünürlər, bəlkə onlar inciyirlər ki, filan kəs, filan dostumuz çox düşündü, biz az düşündük. Yəni, belə halların olmaması üçün, yaşanmaması üçün biz düşündük ki, vaxt olsun. Yəni, hansı ki sizə vaxt veriləcək, o vaxt ərzində də siz doğru cavabı və yaxud da səhv, yəni cavabı verməlisiniz və biz dərhal baxacaq cavaba. Yaxşımı dostlar? Yəni, gec olsa cavab verə bilməsəz artıq çərpələngimiz sualın cavabını ekrana verəcək. Yaxşımı? Ona görə də düşünün ki, vaxt gedəcək, vaxt olacaq müəyyən vaxt. O vaxt ərzində də cavabı sizdən istəyəcəm. İndi amma açar sualımızı ekranda görürsünüz. Səhrada ən çox rast gəlinən bitki hansıdır? Kaktus və yaxud da qamış. İki variant var. Hansı variantı doğru hesab edirsinizsə, hansı variant doğrudursa, 9102 nömrəsinə yazın, göndərin o variantı, vaxtınız gedir. Tələsin, quraqlıq hər bir canlı üçün böyük fəlakətdir təbii ki, amma bu bitki üçün quraqlıq heç də bir fəlakət deyil. Susuzluğa, çünki davamlıdır. Yəni, yarım səhralarda, çöllərdə, tropik meşələrdə də bitir. Amma ən böyüyünün vətəni Meksikadır. İndi mən adını deyə bilmirəm, çünki variantı demiş olacam. Meksikadır. Ev şəraitində də saxlayanlar var. Bəlkə elə sizin də evinizdə var o bitkidən. Səhra bitkisi amma olduğundan bol günəş ışığına ehtiyac duyur. Yəni, günəşli yerdə saxlamaq lazımdır. Qışda, yəni, bax, o bitkini saxlamaq biraz çətindir. İşli yerdə saxlamaq lazımdır onu. Çünki içdiyini çox sevir. Axı, səhra bitkisidir. Kim olacaq yarışmaçımız növbəti?
Artıq bu sualımız üçün də nəzərdə tutulan vaxt bitib. Mən istəyirəm ki, dostumuzu salamlayım. Dostlar, bir şey deyim, bax, salamlamazdan öncə dostumuz yəqin ki, inciməz. Mən deyim ki, dostlarımızam. Bax, bizə yeni qoşulanlar var ki, mən axı bölmələri demədim, düzdür? Dedim ki, 5 bölməmiz olur. 5 bölmələrimiz hansılar olur? Tarixi yerlər və abidələr bölməsi, atalar sözü bölməsi, dünya görüşü, təbiəti qoruyaq və ölkəmizi tanıyaq bölmələri olur ki, o bölmələrdən birini sizin üçün çərpələngimiz təyin edir. Çərpələngimizin təyin etdiyi bölməyə ki, seçilən məhz suallarımız olacaq, 3 sualımız olacaq. O sualları cavablandırmaqla hər kəs verilişimizdə qalib ola bilər. Qaliblərimiz də hədiyə qazanacaq. Təbii ki, hədiyələr də poçt vasitəsilə sizə çatacaq. Hələ ki, qalibimiz yoxdur amma. Növbəti yarışmacımız kim olacaq, baxaq. Hə, artıq vaxt bitdi. Əli, salam. Salam. Necəsən? Yaxşıyam. Tək yaxşı ol, Əli. Ay, Əli. Hə? Səhrada ən çox rast gəlinən bitki kaktusdur, yoxsa qamış? Əli? Kaktus. Kaktus. Baxaq ekrana. Dostumuz ilə bir həyəcanlıdır bir az. Kaktus deyir dostumuz. Afərin, doğru cavab variantını yazıb göndərmişsən. İndi istəyirəm bölmələrimiz gəlsin. Baxaq, sənin üçün çərpələngimiz hansı bölməni seçəcək? Sənə kim kömək eləyir, Əli? Bibi. Bibi kömək eləyir. Nə yaxşı. Atalar sözü bölməsi seçildi, Əli. İndi baxırıq ekrana. Atalar sözü, bax, nöqtələrin yerinə olan sözü deməlisən. Atalar sözünü doğru şəkildə tamamlamalısın. Vaxt gedir. Nöqtələr var, hörmət et, sən də qocalacaqsan. Tez bir şəkildə deyə çalış, vaxt çünki bitdiydi artıq. Qocalara. Kimə? Qocalara. Qocalara hörmət et, sən də qocalacaqsan. Baxırıq ekrana. Afərin, afərin, doğru şəkildə cavablandırdın, tamamladın. İndi ikinci atalar sözümüz gəlir. Özünün düşmənidir. Kim? Vaxt gedir. Doğru şəkildə çalış tamamlayasan. Özünün düşmənidir. Tələsəli, vaxt tamam olduqda artıq ekrana gələcək həmin söz. Yalan. Yalan? Hə, Əli? Əli? Necə? Əqrəb. Nə? Əqrəb. Əqrəb? Hə. Baxaq ekrana, vaxt da bitdiyinə görə. Əqrəb özünün düşmənidir. Yox, dostum, yalançı özünün düşmənidir. Bax, belə olmalı idi. Bu atalar sözünü doğru şəkildə belə tamamlaya bilərdin. Çox əfsuslar olsun ki, mən istəyirdim yalan sözünü bir az sənə istiqamətləndirim. Yalançı deyəsən və biz baxaq, amma sən əqrəb dedin. Haradan ağlına gəldi, dostum, o söz? Təəssüflənmə, gələn verişlərimizin birində yenidən qoşularsan və ümid edirəm qalib olarsan. Növbəti açar sualımız gəlsin. Vaxt itirməyək, dostlarımız gözləyir. Açar sualımız belədir. İndi səsləndirəcəm. Uça bilməyən quşdur. Qarğa yoxsa dəvə quşu? Uça bilmir. Hən, dostlar? Dəvə quşu yoxsa qarğa? 9102 nömrəsinə 055, 070 və 077 abunəçiləri yazıb göndərə bilərsiniz doğru cavab variantını. Əgər siz də yarışmamıza qatılmaq istəyirsinizsə, mümkün qədər cəld olun. Açar sual gələn kimi hətta ekranda görünərkən tez bir şəkildə götürün telefonu, yazın, göndərin. Çünki vaxt gedir. Uça bilməyən quşdur, qarğa yoxsa dəvə quşu? Yer üzündə mövcud olan quşların ən irisidir. Uzun ayaqları var, uzun boynu var. Hansı quşdur o elə? Uça bilməyən quşdur, qarğa yoxsa dəvə quşu? Hələ ki, qalibimiz yoxdur uşaqlar. Belə olmaz. Növbəti yarışmacımız baxaq.
Necə yarışacaq? 3 sual veriləcək eyni ilə. 3 sualın 3-ünü də doğru şəkildə cavablandırsa nə gözəl qalib olacaq. Çərpələng verilişindən hədiyə qazanacaq dostumuz və poçtla biz də hədiyəsini dostumuza göndərəcəyik. Bu, siz ola bilərsiniz, unutmayın. Hər zaman özünüzə deyin, bu axı mən ola bilərəm, niyə də olmasın? Hər kəs bizim verilişimizdə dostlarımız iştirak eləyə bilərsiniz, qalib ola bilərsiniz, özünüzdə ən asılıdır. 3 suala doğru şəkildə cavablandırın, qalib olun. Uça bilməyən quşdur, qarğa yoxsa dəvə quşu? Fikirləşin. Qarğa uça bilmir, yoxsa dəvə quşu? Vaxtınız gedir uşaqlar, tələsin. Mən gözləyirəm uşaqlar, mən gözləyirəm, amma vaxt bizi gözləmir, unutmayın. Uça bilməyən quşdur, qarğa yoxsa dəvə quşu? 9102 nömrəsinə yazın, göndərin. ...055, 070 və 077 abunəçiləri aktiv olun. Az qaldı uşaqlar, az qaldı, tələsin. Uça bilməyən quşdur, qarğa yoxsa dəvə quşu? Uça bilməyən quşdur, qarğa yoxsa dəvə quşu? Hansı? Hansı cavab düzdür, hansı variant doğrudur dostlar? 9102 nömrəsinə yazın, göndərin. Bilirəm, əksəriyyətiniz bilirsiniz. Hə, uşaqlar, artıq bu sualımız üçün nəzərdə tutulan vaxt bitdi. Mələk qızımızı salamlayıram. Mələk, salam. Salam. Necəsən? Yaxşıyam. Tək yaxşı ol. Xaçmazdan bizə yazıb göndərmişsən, düzdür? Bəli. Xaçmazdan bizi izləyən bütün dostlarımızı salamlayıram. Və mələkdə görüm, uça bilməyən quşdur, qarğa yoxsa dəvə quşu? Dəvə quşu. Dəvə quşu, baxırıq ekrana. Aferin dostuma, aferin, doğru cavabı yazıb göndərmişsən dostum. İndi isə bölmələrimiz gələcək. Baxaq, sənin üçün hansısa bölmə seçiləcək? Mələk, sənə kim kömək eləyir? Təbiəti qoruyaq bölməsi seçildi. Hə, Mələk? Heç kəs kömək etmir. Heç kəs kömək etmir. İlk sualımız gəldi. O zaman diqqətli ol. Özün cavablandıracaqsan. Köməyin də yoxdur. İnsanların yetişdirdiyi bitkilər adlanır. Yabanı bitkilər, mədəni bitkilər. Mədəni bitkilər. Mədəni bitkilər. Fikirləşmirsən. Baxırıq ekrana. Hə, Mələk? Bəli. Baxırıq ekrana. Doğru cavabdır. Aferin, doğru cavabdır. İlk sualımızı doğru şəkildə cavablandırdın. İndi ikinci sualımız gəlir. Diqqətli ol. Sualımız belədir. Kərtənkələnin bir növüdür. Bu qələmun yoxsa asminok? Bu qələmun. Bu qələmun kərtənkələnin bir növüdür. Baxaq ekrana. Baxaq. Aferin, doğru cavabdır. Və sonuncu, üçüncü sualımız gəlir. Bu sualımızı da doğru şəkildə cavablandıra bilsən, qalib olacaqsan.
Tarlalardan yığılır yemiş yoksa pambıq? Yemiş. Tarladan yemiş yığılır. Baxaq ekrana. Xeyr, pambıq yığılır dostum. Çox əfsuslar olsun. Sən səhv cavab variantını seçdin ama üzülmə, yaxşı. Mən ümid edirəm ki, bizim dostlarımız belə qalib olmayanda, hədiyə qazanmayanda uduzmurlar. Açar sual istəyə bilirik. Növbəti açar sualımız o zaman gəlir. Açar sualımız gəlsin. Açar sualımız belədir. Şəki nə ilə məşhurdur? Halva ilə, yoxsa alma ilə? Hansı variant doğrudur dostlar? Düşünün. Amma mən təklif edirəm ki, variantı, cavabı bilirsinizsə, düşünmün. Vaxtımız gedir. Çünki artıq verilişimizin də bitməsinə çox az qaldı. Tələsin. Şəki nə ilə məşhurdur? Halva ilə, yoxsa alma ilə? Azərbaycanın gözəl göyşələrindən biridir Şəki şəhəri. Ən qədim şəhərlərindən biridir Azərbaycanın. Yəqin ki, aranızda olanlar da olub Şəkidə. Hələ ki, gedib görməyənlər də var. Hər birimiz istəyərik ama. Düzdür, dostlar? Amma nə ilə məşhurdur Şəki? Necə deyirik? Şəki halvası, bəh-bəh, yoxsa Şəki alması? Hansı variant doğrudur? Artıq oyunumuzu sabah davam etdirəcəyik. Vaxtımız çünki azdır bu sualımız ilə sabahki verilişimizdə dostlar sizin qarşınızda olacaq. Artıq cavabı da bilirsiniz. Yazıb göndərib tez bir şəkildə qoşula bilərsiniz. Sonda mən öz geyimimə görə Rusalka Qadın Geyimləri mağazasına öz minnətdarlığımı bildirirəm. Təşəkkürlər və əziz dostlarım, 3 Alma nəşriyyatının kitablarını da mütləq alın, oxuyun. Özünüzə yaxşı baxın, sağ olun, sabaha qədər.